Balakəndə sel təhlükəsi olan dağ çayları nəzarətdə saxlanılır. Əkin sahələrinin suvarılması üçün yeni suvarma kanalları dikilir. Yarana biləcək istənilən təhlükənin qarşısının alınması məqsədilə Balakənd Suvarma Sistemləri İdarəsi məcra təmizləmə və sahil bərkitmə işləri aparır. İntensiv yağışlar nəticəsində yaz payız mövsümlərində çay daşaraq kəndlərə 2018-ci ildə İtitala kəndinə, Katex kəndində fəsadlar törətmiş, evləri su basmışdır, əkin sahələri yararsız vəziyyətə gəlmişdir. Lakin vaxtında öncə qabaqlayıcı görülən tədbirlər nəticəsində belə daşqınların qarşısı alınır, yarana biləcək təhlükələr, fəsadlar aradan qaldırılır. Balakənd Suvarma Sistemləri İdarəsinin balansında 21.338 paqon metr uzunluğunda bəndlər mövcuddur ki, ondan da 4.400 panel, 16.021 daş beton, 680 daşla tökmə, 237 paqon metr isə qabion bəndlər təşkil edir. Bu il Balakənd rayon ərazisində 1.700 kub metr bəndlər təmir olunub, həmçinin Gürcüstan Respublikası ilə sərhəddən axan Alzan çayının məcrasının Azərbaycan tərəfə genişləndirilməsinin qarşısının alınması məqsədilə 2545 paqon metr məsafədə daşla tökmə sahil bərkitmə işləri aparılıb. Burada icra edilən iş Katex kəndində, Katex çayının sağ sahilində Katex kəndini mühafizə edən daş beton bəndin əsaslı təmiridir. 100 paqon metr məsafədə əsaslı təmir işləri aparılır və 2000 kub beton veriləcəkdir. Həmçinin indiyənə qədər fermerləri suvarma su ilə təmin edən torpaq kanallar beton kanallar alınır. Bu, ən çox fermerləri əkin biçinlə məşğul olan kənd sakinlərini sevindirir. Hazırda da görülən işlər sürətlə davam etdirilir. Əvvəllər bu kanalın yerində beton yox idi, yəni belə kanal yox idi, torpaqdan çəkilmiş bir kanal idi. Suyun, demək olar ki, bir 30-40% itkiyə gedirdi, çaylar böyüyürdü, hamısı daşırdı, gedirdi. Kənd cəmaatının özünə ziyan verirdi. Rayonun Şərif kəndi ərazisində interçay üzərində inşasına başlanılmış suvarma sisteminin və nəzərdə tutulan 5,8 kilometr uzunluğunda beton kanalının inşası işləri davam etdirilir. Bu kanalın istifadəyə verilməsindən sonra indiyə qədər suvarılmayan 1300 hektar torpaq sahəsinin suvarılması təmin ediləcək. Bundan başqa Balakəndə hər il qazılan subartizyan quyuları sayəsində əhalinin içməli suya və suvarma suyu olan tələbatı da ödənilməkdədir. Qeyd edək ki, bugünə dək Balakənd rayonu ərazisində suvarma kanallarında 255 min kub metr lildən təmizləmə işləri aparılıb. Bu kanallar vasitəsilə əkin sahələrinə 21 milyon kub metr suvarma suyunun verilməsi təmin olunub. Bundan başqa rayon ərazisindən axan ayrı-ayrı çaylarda 834 min kub metr məcra təmizləmə işləri icra edilib.